Salam uşaqlar, demək biz bugün sizinlə 2 noyabr OTK-nın 9-cu siniflər üçün keçirdiyi İngilis dilindən test tapşırıqlarına baxacağıq və birlikdə izah edəcəyik. 56-cı suala baxıram. 56-cı sualda bizdən nə istəyir? Düzgün sinonimlər istəyir. Aktivin sinonimi energetik, enerjili olacaq C variantı. 57-ci suala baxırıq. Xəbərimiz həvdir. Birinci tərəfdə H-nin xəbəri həv ola bilməz. H-nin xəbəri həv ola bilməz. Baxıram ikinci tərəfdə isim var, project. H-dən sonra isim gəlməz. Sonunda S olan əvəzliklərdən sonra isim gəlməz. Düzgün cavabımız olacaq B variantı. 58-ci suala baxıram. Article mövzusudur. Prepositionlardan sonra D artiklı işlədilir. Ona görə A, D, C çıxdı. Və baxıram. Big monkey, monkey sayılır təkdədir. Ona görə qarşısında EN artiklı işlədiləcək. Düzgün cavabımız oldu Y variantı. 59-cu suala baxıram. Useful information. İki söz yanaşı gələndə ikinci sözə information sözünə baxacağıq. Information sayılmır, təkdədir. Sayılmayan təklərlə few, a few, many işlədilmir. A lot ümumiyyətlə isimlərlə işlədilmir. Düzgün cavabımız oldu C variantı. 60-cı sualda bizdən definition'ın düzgün mənasını istəyir. Baxırıq. A lot of strength and force. Strength and force nə deməkdir? Güc, qüvvət. Demək düzgün cavabımız oldu D variantı. 61-ci sualda düzgün there is there qoyulmağını istəyir. Baxıram. Different books cəmdədir. Cəm isimlərlə demək ki, cəm xəbər işlədilməlidir. 2, 4 D variantı olur. 62-ci suala baxıram. Yenə düzgün artikeldir. Baxıram ikinci tərəfdə batə sayılmır. Sayılmayan qabağına EN qoyulmaz. EN qoyulmaz. Qalır B və D variantı. Traditional Azərbaycani breakfast sayılmır. Ona görə N-i də çıxıram. Düzgün cavab olur B variantı. 63-cü sualda bizdən düzgün cümləni istəyir. Düzgün cümlə dedikdə, yəqin ki, burada mübtədə xəbər uzlaşmasından söhbət gedir. Əgər ing-li fe'llə başlayırsa cümlə, xəbərimiz mütləq tək olmalıdır. Learning-lə olursa are yox, is yox. İkincidə yenə achieving, were yox, was olmalıydı. Düzgün cavab qalır 3, 4. ing-li fe'llərlə başlayıb is, was xəbərlərimiz təkdir. Ona görə düzgün cavabımız olacaq C variantı. 64-cü suala baxırıq. 64-cü sualda bizdən düzgün definition istəyir. Gale fırtınadır. 1 olacaq B variantı. Shower güclü yağış, leysan 2 C. 3 A. Düzgün cavabımız oldu C. Fog dumandır. 65-ə baxıram. Hər iki tərəfdə nöqtələrdən sonra isim yoxdur. Demək ki, hər iki tərəfdə isimsiz işlənən əvəzlik olmalıdır. Maydan sonra isim gəlir, hördən sonra isim gəlir. A və N çıxıram. Y variantında hörü çıxıram. Düzgün cavab olur D variantı. 66-cı suala baxırıq. Əgər mostdan sonra sifət gəlirsə, üstünlük dərəcəsidir və mütləq D artiklı ilə işlədilməlidir. Və gəldik ikinci tərəfə. In the world, bu bir ifadədir. Mütləq D artiklı ilə işlədilir. Ona görə düzgün cavab olur A variantı. 67-ci suala baxıram. Düzgün bizdən yəlik istəyir. Apostrof S-dən sonra isim gəlib, bu düzdür. 2-yə baxıram. Children kökündən dəyişərək cəmlənən isimdir. Mütləq apostrof S olmalıydı. 2 səhvdir. 3 düzdür. 4-də this təkdir, car cəmdir. Car apostrof S olmalıydı. Cars yox. Düzgün cavab 1-3 C variantı olur. 68-ci sual açıq sualdır. Bizdən antonimləri istəyir. Düzgün cavab olacaq 1. Huge and small. Huge nəhəng, small balaca.
Dördüncü clean, təmiz, dirty, çirkli. Old, yaşlı, young, gənc, cavan. 1, 4, 5 olmuş olur. 69-cu sualda qısa mətndə baxaq variantlardan tez-tez. 69-a. Y variantında arxadan əvvələ doğru gələcəm. Needn't bring deyir, gətirmə deyir. Amma mətndə bring deyir, gətir deyir. Ona görə Y səhvdir. D variantında mustn't use deyir, istifadə etmə deyir çətirdən. Amma mətndə deyir ki, bring an umbrella, çətir gətir. C variantında deyir, həftə sonu olacaq fırtına. Amma mətndə on Wednesday deyir, 3-cü gün olacaq. C də səhvdir. B variantında deyir ki, raincoat geyinmə, amma mətndə deyir, özünlə palto gətir. Ona görə B də səhvdir. Düzgün cavab olacaq A variantı. Oktyabrın 8-i məktəb açıq olacaq. Bəli, mətndə də deyir ki, will be open, açıq olacaq. 70-ci suala baxırıq. 70-ci sualda insanlar A variantında deyir ki, tapmalıdırlar alarm zəngini və ona paşet basmalıdırlar. Mətndə elə bir cümlə yoxdur, ona basmaq kimi bir söz yoxdur. Ona görə A variantı səhvdir. B variantında deyir ki, yanğın olmayanda olur, amma mətndə deyir, yanğın olanda çalır zəng. B variantı səhvdir. C'də deyir ki, sakit qalmayın, amma mətndə deyir, sakit qalmağa cəhd edin. C variantı səhvdir. D variantında deyir, people mustn't use, istifadə etməməlidirlər təcili çıxışdan, amma mətndə nə deyir, baxaq. Deməli, use this emergency exit, çıxışdan istifadə edin. Düzgün cavabımız oldu Y variantı. 71-də nə deyir bizə? 71-də deməli, yenə qısa mətndir. Baxırıq yenə. Hear a lot of noise deyir, amma mətndə deyir we don't hear noise, eşitmirik. Antoni də deyir, İstanbula gəlmək istəyir. Julia mesajı Antoniyə yazıb və mətndə elə bir cümlə yoxdur, səhvdir. C-də deyir, gəzmirlər şəhərdə, amma mətndə deyir, go for walk, gəzirik. D-də deyir ki, müasir hissəsindədir şəhərin, ancaq mətndə deyir, old historical part of the city. Ona görə düzgün cavab olur Y variantı. Uzun mətni oxumayacağım, sadəcə cavablarını deyəcəm. 72-də A olacaq. 73 düzgün cavab D. 74 bizdən səhv istəyir, düzgün cavab D. 75 də hətta D variantıdır. 76-da 6-cı sualda açıq sualdır. 2, 4 olacaq. Listening olmadığına görə listeningin cavablarını yazmıram. Hər kəsə uğurlar. İzlədiyiniz üçün, sona qədər izlədiyiniz